Salam hörmətli şagirdlər. Biz bu gün sizinlə 6-cı sinif dərsliyində şəxs əvəzlikləri mövzusu üzrə qrammatika suallarının izahına baxacağıq. İlk növbədə yadda saxla başlığı altında verilmiş qayda izahına baxaq. Bildirilir ki, ismə əvəz edən və kim, nə suallarının birinə cavab olun əvəzliklərə şəxs əvəzlikləri deyilir. Bu əvəzliklər şəxsə və kəmiyyətə görə dəyişir. Ümumiyyətlə Azərbaycan dilində 3 şəxs var. Birinci şəxs, ikinci şəxs və üçüncü şəxs. Və bu üç şəxsin də özünün tək və cəm forması var. Birinci şəxsin təki mən, cəmi biz. İkinci şəxsin təki sən, cəmizsiz. 3-cü şəxsin təki o, cəmi onlar. 1-ci və 2-ci şəxsi bildirən əvəzliklər adətən insan anlayışı bildirən isimlərə vəziliklər. Buna görə də onlar kim sualına cavab verirlər. 3-cü şəxs isə həm insana, həm də digər canlı və cansız varlıqlara aid ola bilirlər. Ona görə də biz 3-cü şəxs əvəzliklərinə həm kim, həm də nə sualını verə bilərik. Qrammatik qayda aydındsa Gəlin 8-ci çalışmanın izahına baxaq. 8-ci çalışmada bizə deyir ki, şəxs əvəzliklərinə müvafiq hal şəkilçilərini artırmaqla cümlələri oxuyun. Mən və biz şəxs əvəzliklərinin yiyəlik hal şəkilçisi ilə ismin yiyəlik hal şəkilçisi arasındakı fərqi izah edin. Baxaq onun sözləri hamıya xoş gəlirdi. Sözləri sözündə mənsubiyyət şəkilçisi olduğuna görə mən bilirəm ki, onun sözündə yiyəlik hal şəkilçisi olan -ın üstü 4 şəkilçisi bərpə olunmalıdır. İkinci. Müəllim həmişə sizi tərifləyir. Tərifləyir feili təsirli feldir. Təsirli feldən əvvəl ismin təsirli halı gəlir. Ona da, görə də siz əvəzliyi təsirli hal şəkilçisi olan -i üstü 4 şəkilçisi ilə işlənməlidir. Daha sonra baxırıq 3-cü çalışma. Onlar qəhrəmanlı, onların qəhrəmanlığı heç vaxt unutulmayacaq. Qəhrəmanlığı sözü mənsubiyyət şəkilçisi ilə işlənib, deməli onlar əvəzliyi yiyəlik halda olmalıdır. "ın" şəkilçisini qeyd edirik. 4. Daha mən, mənim, sənə deyiləcək sözüm yoxdur. Mənim, mənim əvəzliyi yiyəlik halda ın üstü 4 yox, məs ım üstü 4 şəklitsin, qəbul elədi. Yəni mən əvəzliyi yiyəlik halda mənim formasına düşür. Eynilə birinci şəxsin cəmi olan bizə vəzliyi də bizim formasında olur. Yəni n üstü 4 şəkilçisi ilə yox, məs n üstü 4 şəkilçisi ilə yaranır. Yerdə qalan isimlər və əvəzliklərsə məs n üstü 4 şəkilçisi ilə yiyəlik halda işlənir. 5. Kim nə deyər bizdə olan qeyrətə. Bizdə əvəzliyi burada yerlik halda oldu. Sizdən sonra buraya heç kim gəlməyib. Sonra qoşma sufun təsiri ilə siz əvəzliyi çıxışlıq halda işləndi. 7. Sən bizim ellərin ruhuna bir bax. Yenə də bizim əvəzliyi yiyəlik haldadır, amma yiyəlik halda ın şəkilçisi yox, məs ın üstü 4 şəkilçisi ilə işləndi. 9-cu çalışmaya baxırıq. Deyir, verilmiş bayatlarda şəxs əvəzliklərini göstərin. Onların qəbul etdikləri şəkilçiləri müəyyənləşdirin. Hansı sözlərə həm hal, həm də xəbərli şəkilçiləri artırılıb? Bu dağda mənəm sənsiz Mənəm şəxs əvəzliyidir və yalnız şəxs sığunluğu ilə işlənibdir. Artıq uşaqlar gəlib burada sənsiz sözün kökü sən əvəzliyi olsa belə, artıq sənsiz sözü sifət olduğuna görə biz onu şəxs əvəzlikləri sırasında vermirik. Dağı im, mənəm sənsiz, harda ahum ələsə, bilki o mənəm sənsiz yenə mənəm əvəzliyi şəxs sığunluğu ilə işləndi. O da burada şəxs əvəzliyidir. O əvəzliyində isə biz hal və xəbərli şəkilçilərinin heç birini görmədik. Növbəti araççının məndədir. Məndədir əvəzliyi. Deməli bizdə dadə şəkilçisidir. Hal şəkilçisidir, yerlik hal şəkilçisidir. Dir şəkilçisi isə deməli şəxs sonluğudur. Sərmişəm çəməndədir. Dünya gözələdənsə, mənim gözüm səndədir. Mənim və səndədir. Bu misrada, deməli, əvəzliklərdir. Mənim əvəzliyi yalnız yəley hal şəkilçisini qəbul edib, səndədir əvəzliyi də yerli hal şəkilçisi dir xəbərli şəkilçisi ilə işlənibdir. Növbəti. Keçmə araz dərindir. İçmə suyu sərindir həsrət baxam bu ellər bu əvəzliyi şəxs əvəzliyi deyil işarə əvəzliyidir götürmürəm sənin də ellərində sənin əvəzliyim şəxs əvəzliyidir və yalnız yiyəlik hal şəkilçisini qəbul edir. Əzizim səni Təbriz səni təsirli halda istənilmiş şəxs əvəzliyi idi. El sevər səni Təbriz səni yenədə şəxs əvəzliyi idi təsirli haldadır. Al qoyununa əzizlə ana tək məni Təbriz Mən əvəzliyi i təsirli hal şəkilçisi ilə işlənmiş şəxs əvəzliyi idi. Növbəti tapşırıq. Nöqtələrin yerinə uyğun şəxs əvəzliklərini artırmaqla cümlələri köçürün. Sizə bu işdə yardım edən şəkilçiləri müəyyən edin. Baxaq 1. Mən yanmasam, sən yanmasan, biz yanmasaq necə çıxar qaranlıqlıqlar aydınlığa? Deməli mən, sən və biz. Getdim. Sənin şeirlərin onun sənin şeirlərin hammı tərəfindən oxunur. Sən əvəzliyini əlavə elədik, şeirlərin sözünün təsiri ilə sənin sən əvəzliyi burada ismin yiyəlik hal şəkilçisi ilə işləndi, yəni sənin formasında. Sizin işinizi hamiya nümunə göstərməli. Yenə işinizi sözündə mənsubiyyət şəkilçisi var deyə sizin əvəzliyi məhz yiyəlik halda işləndi. Kitabın müzakirəsində Onlar bizə xeyli etiraz etdilər üçüncü şəxs əvəzliyini əlavə elədik. Bütün problemləri sən yaradırsan, çünki özünə cavab de deyilsən. Alta, mən narahatam. Şəxs sonluğuna əsasən bildim ki, birinci şəxsin əvəzliyini istifadə etməliyəm, çünki imtahanın nəticəsi hələ də elan olunmayıb. Hadisənin əsas şahidləri biz idik. Burdakı şəxs sonluğuna əsasən bilirəm ki, birinci şəxsin cəminin əvəzliyini yəni bizə əlavə etməliyik. Mən e, sən təkcə o təkcə mənə inanır, inanır xəbərimizə əsasən biz bilirik ki burda bərpa olunmalı olan əvəzliyimiz üçüncü şəxsin təklinin əvəzliyidir, o əvəzliyidir. Yenə şəxs sonluğuna əsasən doqquzda bilirəm ki sən bilirdin ki bu gün o gəlməyəcək. Bilirdinə görə sən gəlməyəcək felinə görə sən əvəzliyi ilə istifadə olundu onda deyir ki, uşaqların tərbiyəsinə cavabdehsiniz. Sözündəki şəxs sonluğunu əsasən bilirik ki, burada ikinci şəxsin cəminin siz əvəzliyindən istifadə etməli olacaq. Əgər video sizin üçün faydalı olduysa, videonu bəyənməyi, paylaşmağı və kanala abunə olmağı unutmayın. Hələlik